Salam dəyərli tamaşaçılar, hər birinizi xoş gördük Yemək Xəstəsi verilişində. Bugün sizlər üçün Azərbaycan Milli Mətbəxinin ən mükəmməl reseptlərindən biri olan, tam da mövsümə uyğun olmuşkən, paxla plov hazırlayacaq sizlər üçün. Paxla plov Azərbaycanın bir çox bölgələrində hazırlanır bildiyimiz kimi. Yetişdisə paxla, üzərindən haradasa 3 gün, 4 gün gözlənilməsi yaxşı olar. Çünki tərkibində olan biraz zəhərli maddələr, onlar daha da xaric olunur və tam yetişəndən sonra istər paxlalı doğğa üçün, inşallah onda hazırlayacaq sizlər üçün və paxla plov üçün tam da yararlı vəziyyət alır. Deməli, indi keçid edək reseptimizə. Reseptə bizlərə əsas lazımdır, ana məhsul olaraq paxladır. Quru balıqla bu günləri yeyiləcək. Bildiyimiz kimi, milli mətbəxtə əsasən də mən bölgələri ayırmağı sevmirəm, amma hər bölgəmizin özünə məxsus hazırladığı bir üsul var. Ona görə də cənub mətbəxində ən çox da xüsusən Lənkəran tərəfdə quru balıqla və yaxud da turşu kebabla hazırlanır. Biz bu günlə turşu kebabla yox, quru balıqla hazırlayacaq. Quru balıqla paxla plov bir-birinə o qədər uyğundur ki, yəni hazırlamasanız bunu bilməzsiniz dadını. Quru balıq lazım olacaq, qazmağı üçün lazımdır. Əvvəlcə düyü lazımdır, düyünü də indidən istağa qoymuşuq. Qazmağı üçün camış qatığından mən istifadə edəcəm, suda biraz açacaq. Gördüyünüz kimi camış qatığı da bərkdir. Yəni bunu suda açıb istifadə edəndə daha mükəmməl nəticə əldə etmək olar, çünki təbii yağlarla zəngindir. Yumurta lazım olacaq, kərə yağıdır və yaxud da əridilmiş kərə yağından da istifadə etmək olar. Və şüyüddür. Şüyüddür, paxladır, plovdur. Yəni, bunlar üçü bir arada çox möhtəşəm bir dad olur. Sizlərə onu da qeyd edim ki, biz düyünü 3 dəfə yumuşuq. Yəni, düyünün ki, ax suyu getdi, süzdük. Ondan sonra yerdə bu formada görürsünüz, şəffaf su üzərində töküləndən sonra, yəni o düyünün ki, ax suyu var, o çıxmır. Və ən əsas məsələ, düyü ilıq su ilə qoyulmalıdır istəğa. Mənim İnstagram səhifəmdə də ən çox Vasif Usta adı ilə bu arada aşağıda yazılıb, qeyd olunub, izləyə bilərsiniz. Orada da çoxlu plov reseplər paylaşıram sizlər üçün və çox suallar verilir. O sualların cavabların indi efirdə sizlərə çalışdığım qədər izah edəcəm. Çalışın ki, düyünü istəyə qoyanda duz əlavə edəsiniz. Duz ki, əlavə olundu, düyü həmin duzu çəkir canına, yəni plovun bildiyimiz kimi 3-4 dənə ədəd lazım olan xüsusiyyətlər ki var. Onlardan biri plov duzlu olmalıdır, çox da duzlu yox, yəni normal duzlu olmalıdır. Biri onun yağı mükəmməli olmalıdır, bir də ki, qazanın həcmi elə olmalıdır ki, çox dar olmamalıdır və çox da enli olmamalıdır. Bunlar hamısı yaxşı plovun bişməsi üçün bir şərtdir. Biz sizlər üçün burada paxlanı, baxın, təmizləmişik. Amma sizlər üçün burada nümunə üçün də paxla göstərəcəm, nə cür təmizlənməlidir. Çünki şərhlər bölməsində də səhifəmizdə bizlərə çox qeyd edirlər ki, usta, bəs paxla zəhərlənir falan. Yəni, zəhərlənmə bu üsulla olunanda olmur, əmin olun ki, olmayacaq. Deməli, nə edirik biz? Paxlanı ki, elə ki, içini açdıq, baxın, dənələr buradadır. Sizin qoxduğunuz tərəf budur, üzərində olan qabığı. Bu qabıq mütləq dərəcədə soyulmalıdır. Ondan sonra olmalıdır belə. Yəni, bu üsulla olanda 2 dəqiqə qaynar suda bişdisə, lap bir yerdə də bişsə, heç bir problemi yoxdur. Burada qabığından təmizlənir paxla. Məsələn, bu üsulla oldu, bizə kifayətdir. İndidən düyünü haradasa 2 saat olar istəyə qoymuşuq. Burada da düyünün suyu başlayacaq birazdan qaynamağa, ondan sonra düyünü də əlavə edəcəyik bişməyə. Suyumuz qaynayana qədər biz də başlayaq şüyüdləri doğramağa və paxlan haqqında sizlərə bəzi məlumatlar çatdırmaq istəyirəm. Deməli, dəyərli tamaşaçılar, paxlanın tərkibində B vitamini çoxdur və zəngindir. B vitamini ilə xüsusən də K vitamini var. K vitamini hər bitkidə olmur. Ona görə də çalışın ki, indi paxlanı təmizləyəndən sonra, baxın, bayaqlar sizlər ki, göstərdi mənə paxla. Bunu stoklamaq istəyirsinizsə, qışa saxlamaq istəyirsinizsə, onu bu formada da hazırlayıb saxlaya bilərsiniz, belə dənəvər formada da hazırlayıb saxlaya bilərsiniz, yəni qışa. Bir də onu sizlərə qeyd edim ki, qurudulmuş paxlanın tərkibində, tərkibi 50%-60% təzə paxlaya nisbətdə vitaminlərlə daha zəngindir. Və əziz tamaşaçılar, paxlanın tərkibində olan
Zülal 100 gramında 26 gram zülal var. Bu da o deməkdir ki, toyuq əti ilə bərabərdir. Yəni idmançılar xüsusən paxladan çox istifadə edə bilər. Bir də onu sizə deyim ki, şəkərli diabet xəstələri amma biraz paxladan uzaq olsa, necə uzaq olsa, yəni biraz az yesə daha məqsədə uyğun olar. Biz də indidən şüyüdlərimizi başlayırıq doğramağa. Çalışın ki, xırda-xırda olsun. Çox da iri olmasın ki, düyünün içində bilinməsin. Bu arada paxla böyrəklərdə olan bütün daşları, qumları hamısını təmizləməyə malikdir. Xeyri çoxdur. Həm də vegetarianlar üçün, ət yeməyənlər üçün və yaxud da yüngül qidalananlar üçün xüsusi bir seçimdir. Şüyüdləri doğrayandan sonra bir qaba alıram. Bizim keçək balığın hazırlanmasına. Çalışın ki, balığı başqa bir taxtada doğrayasınız ki, eyni taxtada balıq qoxusu verməsin. Və ən əsas məsələ, çalışın ki, balığı seçəndə yuxarı tərəflərindən baxmaqla bunun sevilmiş balığın nə qədər hansı səviyyədə olduğunu təxmin edə bilərsiniz. Yəni, yuxarı tərəfi əgər əlinizlə belə bastıranda çox yumşaq deyilsə bel tərəfi, deməli, balıq daha yaxşıdır, daha mükəmməldir. Bizdə də göstərildiyi üçün, baxın, bəkdir. Deməli, balıq tam qaydasında da köhnə deyil. Balığın başı bizə lazım deyil. Sizlərə göstərmək üçün obur deyirlər, yəni orta tərəfindən istifadə edəcəyik bunun. Quyruq tərəfi də qalsın burada. Balığın iç tərəfindən başlayırıq kəsməyə. Balığın içində olan bütün çirklər hamısını çıxardırıq və aparırıq balığı yumağa ki, içi tərtəmiz olsun. Ondan sonra növbət prosesi sizlərə göstərəcəm. Balığı qəşəng yuyandan sonra, balıq ki, dedi mən hazıram. Ondan sonra ya evdə varsa qəzet və yaxud yağlı kağız, fərq etməz. Bu formada yerləşdiririk. Dörd bir tərəfindən bükmək lazımdır ki, balıq çip qalsın. Bu arada balıq öz yağlılığını buraxacaq və öz yağı ilə başlayacaq qızarmağa. Bunu əgər evdə, kimdə tökmə tava varsa, biraz ağır tavalardan istifadə edəndə daha mükəmməl nəticə əldə etmək olar. Bizdə də yaxşı ağır tavadır. Deməli, tava üzərinə qoyuruq, yerləşdiririk və su. Su ilə başlayırıq kağızı islatmağa. Kağızı isladıb üstünə də qoya bilərsiniz əlbəttə ki, və yaxud da bu formada. Və salam, kağız da islandı. Qapağını örtürük və zəif bir temperaturda hər bir tərəfi təxminən 15-17 dəqiqə aralığında pişsə bəs edər. Əlbəttə ki, bu balığın içinin daha da yumşaq olmağına görədir. Kimlərsə istəyirsə, biraz bəş qalsın, sadəcə üstü qızarsın. Onda hər üzü 10 dəqiqə kifayət edər. Yerləşdiririk bura və suyun qaynamağını gözləyirik. Su da artıq qaynamağa hazırlaşır. Mən həmişə suya duzu gözəyarı əlavə edirəm. Amma belə deyim sizlərə, 3 litr suya 1 yemək qaşığının dolusu xorək duzu bəs edər, kifayətdir. Amma mən özüm üçün haçansa bişirəndə 1 yemək qaşığı yarım əlavə edirəm ora. Elə olanda düyü daha ləzzətli olur.
Sağ olun. Deməli, əziz tamaşaçılar, paxla plov üçün bizlərə nələr lazım oldu? Bir kilo təmizlənməmiş paxla, əlbəttə ki, təmizləyəndən sonra onu yarısı gedir itkiyə, yerdə qalır 500 gram təmizlənmiş paxla. Bunu qışda özü üçün 500 gram təmizlənmiş paxlanı 1 kilo düyü üçün nəzərdə tuta bilərsiniz. Amma 1 kilo düyü hazırlayırsınızsa, plovun hazırlayırsınızsa, 1 kilo düyüyə 1 kilo paxla əlavə olunur. 2 dəstə normal ölçüdə şüyüd istifadə olunacaq. 2 ədəd, 3 ədəd yumurtadır. O sizin qazmağınızın zövqünüzdansı daha doğrusu. Əgər qalındırsa 2-3 əlavə edin. Nazidirsə ortası 2 əlavə edə bilərsiniz. Qatıq lazım olacaq, haradasa 3 yemək qaşığıdır. Kərə yağı lazım olacaq, 50 qramdır. Zəfəran istərsəniz vura da bilərsiniz, vurmaya da bilərsiniz, sizin zövqünüzdən asılıdır. Və yaxud zəfəran və yaxud da ki, sarı kök, o sizdən asılıdır. Daha turş məzi olmasını istəyənlər zirincdən də əlavə edə bilər, o da qeyri-adi bir ləzzət çıxardır ortaya. Mən özüm restoranda işləyəndə müştərilərimiz üçün bəzən zirincdən də hazırlayırdım. Zirincin də, necə deyərlər, öz yeri var. Belə, indi keçək limon suyu haqqında məlumata. Deməli, dəyərli tamaşaçılar, limon suyu düyüyə çox yaraşır. Bunu hamımız bilirik. Və limon suyu nəyə görə əlavə olunmalıdır? Əgər siz düyünü istəyə qoymamışsınızsa, düyünü istəyə qoymaq o demək deyil ki, düyü suyu canına çəksin, uzansın. Ondan əlavə düyünün suda yapışma ehtimalında azaldır. Və istəyə qoyulmayan düyü burada yapışdığı üçün suda, ona limon suyu əlavə olunur. Biz bu günləri düyünü istəyə qoyduğumuza görə vurmaya da bilərik. Amma bunu sizlər üçün praktik olaraq sizlərə anlatdım ki, düyünü haçansa duzunu vurduz, onda biraz da limon suyu əlavə olunur ki, düyünün yapışma ehtimalı azalsın. Deməli, dəyərli tamaşaçılar, suyumuz burada başlayır qaynamağa. Düyünün üzərində olan suyu boşaldıram. Düyü qəşəng uzanıb. Baxın, bir də ki, düyünü istəyə qoyulub-qoyulmadığını bilmək istəyirsə, məsəl üçün, siz də bir şefsiz, girmişsiniz mətbəxə, bu düyünü indi istəyədədir və yaxud sonradan istəyədədir, onu bilmək istəyirsə, baxın, düyü dümağlı. Bu, deməli, istəyə qoyulub öncədən. Əgər yox, qəhvəyi rəngindədirsə, deməli, hələ istəyə qoyulmayıb. O tələbəni öyrətmək lazımdır. Bismillah deyirik və düyünü suya əlavə edirəm. Tələsmirik, çünki düyü sevmir, belə deyək, şaqqaşaraq qaynamağı. Biraz öz odunda pişsin, qaynasın. Qaynara düşəndən sonra bir neçə dəqiqədən sonra paxlanı əlavə edəcəm, onu da sizlərə izah edəcəm. Balığımız da burada pişir yavaş-yavaş. Və bunun qapağını indidən qoyuram ki, düyü suyu başlasın qaynamağa. Düyünün suyu qaynara düşəndən sonra digər prosesləri də sizlərə göstərəcəm. Burada aradasa 6-7 dəqiqədir artıq balıq pişmək istəyir. Baxın, digər yüzü artıq közərib. Və belə olmalıdır, hər bir tərəfi qəşəng xırçıltılı olacaq. Balıq da sözümüzə baxır. İndi gözləyə hər ikisin. Dəyərli tamaşaçılar, deməli, bizdə plov başladı qaynamağa. Daha doğrusu düyü. Gördüyünüz kimi, tez bir zamanda uzandı. Bunun uzanmağının da səbəbi istağda qalmasıdır. Əlinizlə də yoxlaya bilərsiniz. Əgər qırılırsa, deməli, paxlanı əlavə etməyin vaxtıdır. Bir də düyünün qırılmağından da çox şey asılıdır. Bilsiniz ki, bilgilər hər zaman çox verirəm. Əgər əlinizdə yumuşaq formada qırılırsa, deməli, vaxtıdır. Əgər yox, qırılırsa, amma içi biraz bək qalıbsa, o dəmdə gəlir biraz çox qalsın. Əgər tam da yumuşalmış formada süzülməsini istəmirsinizsə. Paxlanı əlavə edirik. Haradasa 2 dəqiqə düyü ilə bir yerdə qarışılandan sonra, pişəndən sonra nə edəcək, onu da sizlərə göstərəcəm. Orada da sizlərə müthiş bir bilgi verəcəm. Burada paxla pişməyində olsun, düyü ilə bir yerdə dostlaşsınlar. İndi balığın, baxın, səsi də gəlir, cızıltısı gəlir. Digər üzü qəşəng közərib. Ətri də çox gözəldir.
Balıqla paxla pulov xüsusən yaraşır. Bu bizim uşaqlıqdan bəri öyrəşdiyimiz bir ləzzətdir. Biraz da temperaturu artırıram. İkisi bir yerdə qəşəng bişsin. Çalışın ki, əgər düyü qaynara düşdüsə, temperaturu mütləq dərəcədə artırın ki, düyülər əgər zəif temperaturda qalsa, qaynamamağa başlayacaq və bu da düyünün əzilməsinə gətirəcək, çıxarılacaq. Zəfəran başlayıram dəmləməyə. Zəfəran bir qab alıram, üzərinə də qaynar su əlavə edirəm. İndidən burada dəm alsın. Biz də nə edirik? Baxın, əsas məsələ, mən bunu bu formada üzərinə əlavə edəcəm və nəyə görə burada əlavə edirəm şüydü, onu da sizlərə deyim. Birinci növbədə şüydün çalışın ki, kötüklərini atmayasınız budaq tərəflərini, çünki şüydün ən əsas ətri oradadır. Və biz bunu burada bişirmirik. Burada bir yerdə qarışılsın deyənə şüydü əlavə edirik içinə və bir yerdə qarışdırdıq və salam. Altını keçirdirik, indi süzəcəyik. Deməli, şüydü üzərinə əlavə etməmizin tək səbəbi onun ətrinin suyuna, düyüyə çıxmasıdır və aş süzəndə qarışdırmırıq nəyə görə? Çünki aş süzəndə əlavə edib bir yerdə düyü ilə qarışılanda düyü başlayacaq əzilmək və qırılmağa istədiyimiz uzunluğu, o düyüdəki uzunluq olur, istədiyimiz kimi diri-diri qalır. Onun 50%-ni demək olar ki, əldə edə bilməyəcək. İndi şüydlər ki, nə qədər içində bişməyibsə, bunu aparıq, süzürük, rəngi yerində qalsın və yaşlı ağa çalan olsun. Burada da balığımız yavaş-yavaş başlayır közərməyə digər tərəfi. Süzəndən sonra digər prosesi sizlərə göstərəcəm. Deməli, dəyərli tamaşaçılar, yenidən qazanı qoydum bura atəşin üzərinə. Kərə yağını əlavə edirəm qazana. Kərə yağı öz nehrəsini buraxmalıdır, qəşəng ərisin. Və yaxud da istəsəniz, əridilmiş kərə yağından da istifadə edə bilərsiniz. Amma mən daima qazmaq düzəldəndə bu formada istifadə edirəm. Beləsi mənə görə daha yaxşıdır. Bir də ki, istəyənlər, əgər mətbəxtə yenidirlərsə, kərə yağı ilə duru yağı qarışdıra bilərlər. Elə olan formada qazmağın yanma ehtimalı daha az olur. Kərə yağı burada qızana qədər sizlərə bəhs etdiyim camış qatığından, görsünüz necə bərkdir, yağlılığı çoxdur. Bunun yağlılığına diyetdə olanlar qorxmamalıdır, çünki təbii yağdır. Suyunu açmış demişkən, palçıq turşudan bəzən indi hazırlanma mövsümüdür. Palçıq turşunu indi bəzi bazarlarda su vurub satırlar. O da bu üsulla olur, yəni o qədər qatı olur ki, onu bankadan çıxarmaq biraz çətin olur. Yumurta da əlavə edəcəm bura. Kələ yağı çağırır, deyir ki, mən artıq hazır olmağa az qalıb mənim. Onun görə də temperaturu biraz zəiflədirik. Yumurtanı qatıqla bir yerdə çırpırıq. Qazanı qoyuram artıq kənara, çünki istədiyimiz istiliyi alıb. Burada da yumurtanı çarşın yaxşı çırpın ki, əgər yumurta yaxşı çırpılmasa, içində diri-diri qalacaq. Yumurtanın rəngini də yaxşı almağına görə qazmağın biraz da sarı kök əlavə edirəm. Bir də onu sizlərə qeyd edim ki, əgər yenilik olmasını istəyirsinizsə, qazmağı biraz da istiot əlavə edəndə daha mükəmməl nəticə əldə etmək olar. Həm mən ümumiyyətlə acı sevənəm deyənəm, həm acılığı yerində olur, həm qeyri-adi bir ləzzət olur. Həm də ki, fərqlilik. Gördüyünüz kimi, şüyüd hər bir tərəfinə yayılıb, baxın, tam istədiyimiz kimi. Bunu əlavə edirəm qarışımın üzərinə və qazmağı hazırlayırıq. Çalışın ki, qazmağı hazırlayanda qazanınız soyuq olmasın, isti olsun ki, özünü yaxşı tutsun. Hər bir tərəfinə başlayırıq yaymağa. Xüsusən Azərbaycanı bilirəm ki, qazmaq sevməyən çox az olar. Çox az olar ki, qazmaq sevməsin. Plov əgər bişirsə evdə, hamı qazanın dibini axtarır ki,
qazmağı yesin. Və mən də onlardan biri. İndi gözləyirik burada biraz qazmaq özünü tutsun. Əgər qazmaq özünü tutmasa, istədiyimiz nəticəni əldə edə bilmərik. Qazmaq da özünü tutandan sonra başlayacaq yerdə qalan plovu əlavə etməyə, dəmə qoyacaq. Və orada da əsas bir iki xüsusi qeydlər var ki, onları sizlərə göstərmək istəyəcəm. Biraz özünü tutandan sonra əlavə edərik. Bu arada balığın da vəziyyətinə baxaq. Balıq da öz içərisində olan suyu buraxıb və bişmək istəyir. Digər tərəfi közərib, bir dəfə də çevirək. Bu özü demək olar ki, suludur. Tam istədiyimiz kimidir. Ətri də öz yerində. Qazmaq da özünü tutsun, biraz yağlansın. Ondan sonra digər qarışımı da üzərinə əlavə edəcəm. Deməli, dəyərli tamaşaçılar, qazmağımız başlayır yavaş-yavaş özünü tutmağa, baxın. Belə bərkiyəndən sonra başlayırıq bura paxla plovu əlavə etməyə. Çalışın ki, bu formada səpəliyərək əlavə edin ki, düyülər də qırılmasın, paxla da. Bir də sizlərə onu qeyd etmək istəyirəm ki, kim əgər üzərinə yağ əlavə edib dəmə qoyursa, o mənə görə düzgün üsul deyil, çünki illərlə qazandığım təcrübə bunu deyir. Sizlərə onu qeyd etmək istəyirəm ki, bayaqları hazırladığımız zəfəran təkcə zəfəranın öz aromasına görə, dadına görə deyil, onun tərkibində olan bu su ki görürsünüz, bu plovu başlayacaq parla bişirməyə. Plov da nə qədər parla bişdisə, bir o qədər də dəndən qalacaq. Bunu mütləq özünüzdə bir yerə qeyd edin. Və plovu dəmə qoyanda çalışın ki, bir-birindən aralı qalsın. Hamısını, belə deyək, çoma üsulla bir yerə yığmayın ki, pres halını almasın və əzilməsin düyülər. Mən buna yağını indi əlavə etmirəm, deyə bilərsiniz nəyə görə. Çünki yağını indidən əlavə edəndə düyülər başlayacaq hamısı, belə deyək, lordindən dirilməyə. Düyü də diriləndən sonra dəmdə qalma prosesi zəifləyir, amma su ilə dəmdə qalanda istədiyimiz nəticəni əldə edə bilirik. Ona görə də zəfəranın həm dadına görə, həm də par yaratma xüsusiyyətinə görə suyunun üzərinə zəfəran gəzdirirəm. Və əsas məsələ bu plovda da keçərlidir və digər plovlarda da keçərlidir. Çalışın ki, plovu dəmə qoyanda üzərinə su ki əlavə etdiniz, onu heç olmasa 3 və yaxud 4 yerdən bu formada dəliklər açın ki, aşağısına gedən su ki var, o yuxarı par yaratmaq qabiliyyətinə malikdir. O yuxarı çıxdıqca 4 tərəfinə, 5 tərəfinə dəlik olanda o daha da par yaramaq xüsusiyyəti daha möhtəşəm olur. Qapağını örtürük və mən həmişə ağır bir dəmir qoyuram bunun altına, hər evdə göründüyü kimi. İndi gözləyək, paxla plovumuz bişsin. Bu ərəfədə biz nə edirik? Kərə yağını əlavə edəcəm bir qazan çaya, çünki kərə yağı bizim plovların olmazsa olmazıdır. Bildiyiniz kimi, bunu da tortasını istərsəniz yığıb şirniyyatlarda istifadə etmək olar. Bunu balığın yerinə qoyacam. Nəyə görə? Çünki artıq balığımız hazırdır. Baxın, balığın da hər közü bişib. İndi bunu birazdan açacağım. Paxla plov hazır olandan sonra. Nə qədər ki istidir, qalsın istidə, öz istiliyini qorusun. O vaxta qədər biraz da yumuşalsın. Temperaturu açıram. Çalışın ki, çox zəif bir temperaturda qoyun kərə yağını bişməyə, yəni tələsməyin. Əgər unutmuşsunuzsa kərə yağını bişirməyi, əritməyi, biraz duru yağla açıb, biraz duru yağ əlavə edib,
Duru yağda kərə yağı bildiyimiz kimi yanmır. Yəni kərə yağına duru yağ əlavə edib bişirəndə onda daha istədiyimiz nəticəni əldə etmək olar. Məsəl üçün pomidor yumurta bişirəndə səhər-səhər görürsünüz ki, kərə yağını bir dəfəlik atırlar tavaya. Tavada yağ başlayır qaralmağa. Ondansa birinci növbədə zeytun yağı və yaxud da istədiyiniz qarğıdalı günə baxan yağını əlavə edib üzərinə də bir parça kərə yağı atanda sizin yağınız qaralmayacaq və yumurtanız da qara yox, ağ çıxacaq. Belə, indi gözləyək kərə yağı da ərisin, plovumuz da o vaxta qədər hazır olsun. Balığın da yeməyi məst edib, birazdan hamısını bir yerdə nuş eləyərik. Dəyərli tamaşaçılar, bizim plovumuz artıq hazır olub. Temperaturu söndürürəm. Nədən birliyə hazır olub? Çünki qapağın hər ətrafına, baxın, gördüyünüz kimi damcılar yığılıb, buxar yığılıb, deməli hazırdır. Bismillah deyirik, qapağı açırıq. Gördüyünüz kimi plovumuz hazırdır. Ətri çox möhtəşəm gəlir. Doğrudan uşaqlıqdan sevdiyimiz ləzzət. Kərə yağı da burada artıq əriyib gördüyünüz kimi. Onu da altını keçirdirəm və başlayıram plovumuzu servis etməyə. Plovu da servis edəndə çalışın ki, kəfkirlə götürəndə eyni qaydada qazana əlavə etdiyimiz kimi silkələyə-silkələyə bu formada servis edirik ki, dəndən qalsın. Baxın, plovun ortasından götürsəm də plov yenə də dəndən qalır. Biraz da yaşıllıqdan üzərinə gəzdirirəm. Bəli, Azərbaycan Milli Mətbəxinin ən sevilən plov növlərindən biri paxla plov hazırdır. Üzərinə də kərə yağını əlavə edirəm. Yenə də qeyd edirəm, kərə yağını çalışın ki, plovu dəmə qoyanda əlavə etməyin, yalnız servis vaxtı əlavə edin ki, düyülər dəndən qalsın və zəfəranlı suyu ilə hazırlanmış buxarla plovumuz qəşən bişsin. Balığımız da burada hazırdır. Baxın, balığın yağı da çıxıb. Biz uşaq olanda həmişə balığı soyanda balığın bu dərisi ki var, onun altında yığılan yağı həmişə soyulardıq. Çox qəşən ləzzətli olur. Xüsusən də ən yağlı hissələr bunlardır. Yəni, bunları atmaq biraz israfdır. Əminəm ki, artıq hər evdə hazırlanacaq bu yemək. Bu mövsümdə indi xaricdən qonaqlarınız gəlirsə, Azərbaycan milli mətbəxi ilə onlara zövq yaşatmaq istəyirsə, dadlarının damaqdan çıxmamasını istəyirsə, mütləq dərəcədə paxla plov hazırlanmalıdır. Ona görə də bunu nəzərinizdə saxlayın. Uşaqlıqdan bəri sevirəm ki, qazmağın üzərinə biraz da yağ vuraq. Qazmağımız da yağlı olsun. Belə dəyərli tamaşaçılarımız, bizləri izlədiyinizə görə hər birinizə minnətdaram. Təşəkkürümüzü bildiririk. Növbəti verilişlərimizdə daha da gözəl və ləzzətli təamlarımızla sizləri təcrübləndirəcəyimizə əminəm. Buna əminəm. Bu arada hər dəfə olduğu kimi yeməyimizin də dadına baxaq. İnanıram ki, daha mükəmməl alınır. Balıqdan götürək. Sizləri inandırım ki, balıqla paxla plovun ləzzəti bir yerdə daha müthişdir. Həqiqətən də mütləq dərəcədə hazırlayın. Hazırlayan hər kəsə nuş olsun. Verilişimizi izlədiyiniz üçün minnətdarıq. Sağ olun, Allah əmanət.